Pensiyacılara verilən bir dəfəlik maddi yardımlar gələcəkdə pensiyanın tərkibində hesablanacaq. Kamil Öktaş xəbər verir ki, bunu Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədr müavini Zəkiyə Mirzayev sosial saytda deyib. O bildirib ki, qulluq stajına görə əlavələrlə pensiya təyin edilən şəxslərə gələcəkdə veriləcək artımlar yeni qaydada hesablanacaq. Hərbçilərin isə məbləğində vəzifə maaşı müəyyən məbləği təşkil edir. Ötən ilin sonlarında müvafiq sərəncamla hərbi rütbəli şəxslərin vəzifə maaşlarına 20% məbləğində əlavə edilib. Hesablama göstərir ki, bu da onların əmək pensiyalarının artımının 9,2% məbləğində olması idi. Ancaq yeni sərəncamla olacaq maddi yardım isə 10% təşkil edir. Hətta bu, hər kəsin əmək pensiyasının 10% məbləğindədir. Zəkiyə Mirzayev əlavə edib ki, pensiyasının vəzifə maaşlarında artım məfhumu yoxdur. Hərbi qulluqçunun vəzifə maaşında artım ola bilər. Pensiyası olan dövlət qulluqçunun vəzifə maaşı ola bilməz.